Salam, dəyərli Hüseyin TV izləyiciləri, hər birinizi salamlayıram. Sizinlə mən siyasi blogger Orxan Ağayevdir. Aldığımız məlumata görə İlham Əliyevin həyatı təhlükədədir. Onu yox eləmək istəyirlər. Bəli, çünki İlham Əliyev artıq sroku keçib və ona görə onu yox eləmək istəyirlər ki, onun oturduğu kürsüyə Azərbaycan Respublikasının Daxili İşlər Naziri Vilayət Eyvazov göz tikib. Bəli, bəli, sərt duymadınız. Vilayət Eyvazov Azərbaycan Respublikasının prezidenti olmaq istəyir. Bu killer neçə-neçə arxasında qətillər olan, cinayətkarlıq deməli, əl atan bu nazir gəlib prezidentlik sevdasına düşüb. İlham Əliyev, sənin ətrafında təyin elədiyin quldurlar və sən özün başda olmaqla onların əliylə vurulacaqsan. Bunu deyim ki, bilmiş ol. Və İlham Əliyev də özünü qoruma altına alır. Qoruma altındadır, gəzir hal-hazırda. Çünki o öz ətrafından heç kimə güvənmir. Heç kimə güvənmək fikri beləncində yoxdur. Və təkcə Beylər Eyyubova arxalanır. Və Beylər Eyyubov onu qoruma altına alıb hal-hazırda. Və İlham Əliyev özü də bilir ki, hal-hazırda gedə bilər və gedmək təhlükəsi var. İlham Əliyev səni öz klanını öldürəcək.